Zəfər günü ilə əlaqədar olaraq ilk tədbir məhz burada Nazirlər dairəsindən start götürür. 10:00-da başlayan tədbir 10:45-də yekunlaşacaq. Buradan Azev dairəsindən start götürən yürüyüş üzü Ağşəhərə doğru irəliyəcək və 440 metr Azərbaycan bayrağı Azev dairəsindən üzü Ağşəhər bulvarına doğru aparılacaq. Mən özüm də müəlliməm, şagirdlərimin ailəsində də qazilər var, şəhidlər var. Hər birinə buradan öz təşəkkürümü çatdırıram. Ali Baş Komandamıza təşəkkür edirik. Düşünəndə ki, biz daha məktəbdə anım tədbirini kədərlə almayacaq və uşaqlara nə vaxtsa inşallah Qarabağ azad edəcək deməyəcək. Artıq azaddır Qarabağ çünki o hissləri çatdırmaq olmur. Ötən ilin bu günü necə idisə, bu gündə millət, xalq zəfər gününü qeyd edir. Üzü Ağşəhər bulvarına doğru hər kəs zəfər yürüşünü müşahidə edir. Mən qələbə xəbərin, valla... Eşitməmişəm açığın deyək, komada olduğuma görə, bu ayın 13 ayılmışam komada. Yəni, eşitməmişəm, sadəcə videolardan, çarxılardan görmüşəm ölkəmizin, respublikamızın bu qələbə sevinci necə keçirdiyin mən televiziyalarda görmüşəm. İrəlidə gedən əskərlərimizi müşahidə edən vətəndaşlar, arxada bu cür möhtəşəm şüarlar səsləndirirlər və qələbə ruhumuzu daha da gücləndirirlər. Fizi oyunu 20 post alandan sonra Cəbrayıda oldum, Xocavətdə oldum, Şuşada oldum. Çox ağır idi, düzdür. Şəhid qardaşlarımız olsa da Allah Allah qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Oktyabrın 5-i mən yaralandım, ondan sonra gözümü itirdim. Göz içisi çox pis şeydi. Allah hamıya şəfa versin, bütün qazilərimiz şəfa versin. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Zəfər xəbərini harada öyrəndin? Zəfər qələbəsini mən Müşid Kəlbəcərə gəliydik, 150 nəfər qalmışdır. Bizə xəbər gəldi ki, hücum edin Kəlbəcərə. Gedirdik ki, komandayımız xəbər verir ki, zəfər çaldı. O gün mən çox sevindim. Allah verdiyi varifin basıyam. Qisası alındı. Çox sevincliyik, çünki qiyamətə qalmadı. Bunların qisasını bu cür oğlanlarımız aldı, sağ olsunlar. Torpaq da bizimdir, vətən də oğlanlar da. Qalib ölkənin qalib vətəndaşlarıyıq biz artıq. Qürür duyuram, Allah bizim millətimizi qorusun. Təbrik edirəm bütün xalqımızı, şəhidlərimizi Allah rəhmət eləsin. Qazilərimizi Allah can sağ eləsin. Xalqımızdakı dəyanətli xalqdır. Çox dəstək verən xalqdır, öz əskərinə dəstək verəndir. Buradakı uşaqların hamısı vətənpərvər, döyüşkən, cəsur uşaqlardır. Allah hamıya can sağlığı versin. Zəfər yürüşünə dönən insanlar birbaşa elə Zəfər yarmarkasına üst tutdular. Burada isə onları möhtəşəm konsert proqramı gözləyirdi. Mən buradan ümumi sözlə Səhəcər ailəsindən baş sağlığını verirəm və Səhəcər ailəsindən təbrik edirəm. Buradan qazilərimdə və döyüşlərimdə təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm. Və çox sağ olun, Ali Baş Komanda bu komandanı verdi və bu Qarabağımızı əlindən istəyir. Və ödümdən fəxr edirəm, Qarabağ Azərbaycandır.